Merhabalar hamıya salamlar, salamlar. Bayramı necə keçirdiniz? Qozdan, fındıqdan, şəkər bura, paxlavadan yediniz mi? Komentləri yazardınız, maraqlı idi mənə, necə keçdi sizin bayramınız? Dostlar, bayramlardan sonra sizə bir maraqlı bir dərs demək istəyirəm. Bu dərs, yəni, internetdə çox görmüşsünüz belə şəkillər, yəni sifətin üzərinə tekstur əlavə olunmasın, bayraqların əlavə olunması. Fikir versəniz, mən elədiyim dərsdə burada hətta dərinin üzərindəki teksturlar reallıq qalıb, daha sonra işığın düşməsi, hamısını reallıqla baxın, görsün bu hissələrdə fikrimi görsənir ki, necə işıq düşübsə, necə qalıb hamısı. Dostlar, indi mən bunu etməni sizə öyrədəcəm. Yəni, bu hissələrdə fikir versin, biraz çıxıntılar var. Yəni, üzrlü sayın, bu çıxıntılar bayraqda yox, mənim kəsimimdən olub, səhvlərim olub. Amma sizə mən əsas texniki yolunu göstərəcəm. Özünüz daha ucaya artıq bəzi dərslərimi baxıb öyrənə bilərsiniz. Neysə, uzun söhbət qısası keçək dərsimizə. Mən bunların hamısını pozum. Bizim modelimiz, bax, bu gözəl qızdır. Belə. Bunu kopyalayırıq, Ctrl-J basaraq kopyalayırıq. Daha sonra sifəti ancaq kəsim etməliyik. Ona görə mən rahat kəsim etmək üçün Q-nü basıram, yəni Q hərfini basaraq. Maska yaradır, naxadur tez bazar. Ona görə başlayıram, bax belənçi, yuxarı hissədən. Baxın sifəti, bax belənçi, qırmızı nəyində nəyindəmək. Qırmızı deyil, bu əslində maskanın öz qırmızısıdır. Olmur. Burada yuxarıda 100%, 100% olsun, yəni ona fikir verin, mütləq. Daha sonra Q-nü basaraq gördünüz, kəsim əmələ gəldi, sifətin qıraqlarında kəsim əmələ gəldi. Tezdən Q-nü basaraq gördünüz ki, sifətin məsələn çox hissəsi eləməmişsə, tezdən Q-nü basaraq bir daha rəngləməyə başlayırsınız. Baxın, ucu çıxdım bu hissələrə, gördünüz. Daha sonra Ctrl Shift E basaraq yalnız sifət olunur və maska işarəsini burada basırıq. Bax, bizim maskamız artıq qədədir. Daha sonra bizim bayraq şəkilimiz hansıdırsa onu götürürüm. Bayraq bir dəqiqə. Bax, bu da bizim doğma Azərbaycanımızın bayrağıdır. Bu şəkili buradan götürürəm. Yalnız bayrağı götürürəm və qızın üzünə atıram. Bu hissələri biraz faizini azaldırıq ki, görürüm hansı hissələri edirəm. Deməli, biraz böyüləyək. Buraxdığım səhvləri buraxmayayım daha sonra. Gəlin, baba, edək. İstəyirəm, yaxşı yerə düşsün ulduzda. Nəysə dostlar, gəlin bax belə edək. Bəli, bunu etdikdən sonra keçirik maskamızın üzərinə. Ctrl-ı basaraq klik edirik, yalnız sifət ki, verdi, seçildi. Daha sonra qalxırıq bayrağımızın üzərinə. Keçirik filter, burada distro var. Burada bax, bu işarəni basaraq, görsünüz yumruq fason əmələ gəlir, 100%-ə qoyaraq OK basırıq. Görürsünüz, yalnız sifətin üzünə oturdu. Daha sonra bunu söndürürük, Ctrl-D basaraq kəsimi yığışdırırıq. Daha sonra keçirik maskamıza, maskaya keçirik. Ümumiyyətlə, qoyuruq maska olan qata Ctrl-Shift-U basaraq çoğunu belə, yəni ağ qara edirik və onda bilirik hansı hissələr, hansı hissələrdə kəsimlər olub, hansı hissələrdə yoxdur. Daha sonra keçirik maskamızın üzərinə, kisti götürərək qara rənglə gözlərin içini təmizləyirik. Qara rəngləyirik ki, altdakı, yəni altdakı qatımız, rəngli qatımız üzə çıxsın deyə gözün içini rəngləyirik. Yəni ardıcıllığı yadda saxlayın. Əvvəlcədən gözləri təmizləmək olmaz. Nə üçün? Çünki o bayrağı gördünüz, yumur elədim. Onda biraz səhvliklər ola bilər. Bəli, maskanı gözləri sildik. Bax, gəlin baxın. Fikir versiniz. Bax, belə bir şey olur. Daha sonra bayrağımızı yandırırıq. 100% edirik burada bayrağımızı. Gördüm mən 100%. Və overlay qoyuruq.
üz-üzə qayıdıb qayıda. Deməli burada maska yaradmalıyıq bayrağda da. Ona görə qoyuruq aşağıdakı maskanın üzərinə Alt tip basaraq klik edib qaldırıb yuxarı bayraq qatına. Basırıq. Yalnız gördünüz oturdu sifətə. Burada dəyişirik, edirik overlay. Bayraqda dəyişirik, edirik overlay bayraq qatında. Gördünüz qızıl sifətinə oturdu, amma hərsə reallıq yoxdur. Ona görə biraz faizini azaldırıq və bayrağın üzərində Ctrl U basaraq burada da biraz azaldaq. Və biraz da o belə bir şeydir. Qarı rəngi çalaq. Burada tezdən faizini azaldıb, qaldıra bilərik. Bax belə dostlar. Dərsimiz bax bu idi. Hətta rəngləri biraz da verə bilərik. Ctrl O eləyərək biraz rəngini verə bilərik. Biraz asmasın. Və okey. Bəli dostumuz, dostlar, bax real teksturun və yaxud da bayrağın sifətə yerləşdirilməsi bax budur. Bax fikir verirsiniz ulduz necə əyilib. Fikir verirsiniz qızın deməli işıq olan hissələr dodağın üzərində. Baxın bax çatlar var burada teksturlar necə uyğun gəlib. Daha sonra qaşın var tük hissələri. Yəni real sifətə tekstur və yaxud da bayrağın yerləşdirilməsi bax bu cür yolla olunur. Ardıcıllığı gördünüz. Yəni o ardıcıllığı istifadə edə bilərsiniz. Dostlar əgər dərs sizin xoşunuza gəldisə, like-ları və kommentləri gözləyəcəm. Bu qədər. Uğurlar.